Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hava bu tarixdən kəskin dəyişir. Xəbərdarlıq. Azərbaycanın rayonlarında sentyabrın 16-sı axşam qərb rayonlarından başlayaraq 18-i gündüzədək bəzi yerlərdə fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Bu barədə Sfera, AZLA Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, ayrı-ayrı yerlərdə Qarabağ və Şərqi Zəngəzur, Qazax Gəncə, Balakən, Şəki, Qubaqusar, Dağlıq Şirvan, Mərkəz Aran, Leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi. Yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var, havanın temperaturu ötən günlərlə müqayisədə 3-6 aşağı inəcək. Çaylarda sululuğun artacağı, böyük və kiçik Qafqazın bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var.